Millet, məncə indi tam vaxtıdır. Gözümüzü yumub açacağıq və artıq görəcəyik ki, yeni il gəlib. Yeni illə bağlı səyahat planımız varsa, elə biletləri indicə aviases.az-dan əldə edə bilərsiniz. Aviases bilet satmır, ən ucuz bileti tapır. Salam millet, mən Fəxri Əsədov və yeni videomuza xoş gəldiniz. Hal-hazırda toy vlogu 5 izləyirsiniz. Getdik. Sənin toyunda Fəxri, sənin toyunda. Təbrik edirəm, xoşbəxt olsun. Allah xoşbəxt diləsin. Toy fərqinə baxdı. Bura haradır? Bura Montin. Baba! Bir dəqiqə. Deməli millət, bu günləri Rəşadın toyudur və biz neçə ildir, axırı dəfə Muradın toyunu çəkmişdik, indi neçə il keçib o videonun üstündən artıq və baxdım ki, bugünkü çəkəcəyimiz video toy vlogu 5-dir. Bilmirəm nə olacaq, amma çalışacağım hər şeyi sizə çəkim. Göstərim. Bu günləri mandarinla çıxmışıq. Düzdür, mandarinin biraz problemləri var uzaq yol gəldiyinə görə. Amma bu problemlər belə mandarini saxlamır. Yəni yatırmırıq qarajda. Toydur. Yəni bu gün çıxmayacaq da nə vaxt çıxacaq maşın çölə. Adama sual verərlər. Hava da çox şükür yaxşıdır. Qəşəng günəşli hava var. İndi gedirəm Carqueira. Saat hardasa 2-nin yarısı falan belə bir şeydir. Yerəm Carqueira, mandarini verək, qəşəyin bir dənə toy qabağı bir dənə yusunlar. Hələ ki vəziyyət bu formadadır, hələ ki sakitçilikdir. Qarma qarşılığı hələ birazdan sonra başlayacaq. Gəldik, çıxdıq Carqueira-ya hal-hazırda və maşınımızı təbii ki Moika'ya gətirmişik. Toya hazırlığın ən böyük, kartecə hazırlığın ən böyük, belə deyim, prosesindən biri. Mandarin burada. Biraz tozludur, biraz sütlüdür toya görə. Əslində, yedizdirməzdim, ona toya görə məndə lazımdır. Bir dənə kapotumuzda da bax, böyle bir dənə ləkə var. Yağdır, məndə ləkə var. Bir dənə ləkə var. Hər nədir yulmalıq da. Ona görə də buradayıq. Yedizdiraq, gedirik Rəşogilin məhəlləsinə görə kim var, kim yox. Bəli, bəli, bəli. Artıq maşınımız təmiz bir formada gələ bilərik məhləyə. Gedək. Görək başımıza nə gəlir. Qaldırın bir dənə bax uşaqlara bax. Oğlum, yaşayın dayı, sol. Hə, Orik. Bəy oğlanla ilkin danışıq. Nətərsən? Hər birimizə salamlayıram. Subaylar üstün olsun inşallah. Aha. Hər birimizin toyunda. Xoş günlər arzu edirəm hər birimizə. Öpürəm, təbrik edirəm. Gəl, çıx. Gəl, gəl. Yaxşı Porsche var. Neçə satırsın? Satmıram bir şey. Bəs o deyirdim, xəyallarla yığdım, elədim, indi satıram. İndi nə bilim, mən köbrək miyim? Sevrək miyim? Nə olar, köbrək miyim? İndi bu toyu sən çəkirsən də, hər şübə. Hə, hə. Hər cür çəkiliş, toy, nişan, xına yaxın. Buradan plakatlar çıxır. Və gəl, məsələt. Kimi tapda alıyırsan? Mən nəyə bu maşını götürmüşəm? Mən nəyə götürmüşəm? Sən varlıydı axı, 7 nəfərdi bir dənə maşını. Bunu götürmüş, tapdalıyım da. Tavqandan birbaşa bırak istəyir. Maksima hanı? Allah, Maksima başını qoymayın. Bak, nə oldu? Və Maksima belə dözümlü maşın, belə 3 motor gedir zaten. Allah, şey, cəhd, benzinasoz sat xarab oldu. Dəyişdirdim, xoddanmadım. Keçmiş olsun. Sən, ağlayıram. Sağ ol, Atmətə. Ağlayıram, təxri. Keçmiş olsun bura. Bu boyda maşından nə boyda adam düşə bilər sizcə? Bax, bu boyda adam. Mətərsən, nağı nə var, nə yox? Ayqa, qəncə maşını dəyişək, razmeri uyğun deyil. Nağı çox yekə deyil. Mən qardaşımdan balaca deyil, sana 3 yaş balaca qardaşımdan balaca deyil. Belə insan görmüş, hə? Sən bura, sən uşaq vaxtı rastişka yeməm sənə. Uşaq vaxtı deyirsən, neçənci ildir səncə? Bir də ildir nəmdəsən? İl, ən belə qoca halda 99. Yaxınlaşdım, yaxınlaşdım. İşte belə, gəlin maşın da burada. Öz maşınıza verin ki, böyük nə?
Məhəllədə la sizin məhəllədə də 2 bina yanındayıq da. Elmo. Bura haradır? Bura Montin. Həyat gözəl qaldı. Bu da yox da, sonra da sonra. Qansılıydə sağla. Şuva. Çək oldu ki. Salam olsun. Salam. Bura Montin. Oğlum yeməyə nəsə var? Borç var yuxarıda. Oydu, gəkdi borç yeməyə, xayş. Sən necəsən? Normalim, bura, acam. Eynəklərdən azad olmuşsan. Bəli, artıq gün eynəklərlə keçmişəm. Sizin də gözləriniz zəif görür. Elə isə gəlin, doktor Əhmədə gəlmiş. Doktor Əhmədə elektrikə düşürürəm, salmasıq. Eşitdim bu günləri nəsə aşırdarsan. Belə. Nəsə aşırdasın? Bir dənə gətirmişik, altına yazmışam Rəşad Toyun barəyə. İndi aşırdacağım, ona söz veriblər uşaqlar burada trampolin qoydular mənim üçün. Gəlirəm, aşırdıram, orada kameraya çəkirlər, bir şey belə. Geçin. Planımız budur bugün. Halal olsun. Sağ olun. Periqtikadır. Periqaqa. Spor Rəşadın toydur. Sən spor, bak onu fikirləşirdin, bu çatdıramadın. Bu mən belə spor elətdirmişəm. Buna de, bunu spor eləmək üçün 3-4 tane adam var. Led. Led, əvvə. 2 dənə led. Led, əvvə. Deyir, Bugatti deyir. Zed yenə efirdədir. Bura Montin. Hal-hazırda açıqlayıram. Əmisi yoxdur, Kamran yoxdur, Hikmət yoxdur, Mirzə yoxdur, Rüstəm gəlir. Mən gəlir, maşınsız gəlmişəm. Rüstəm gəlir, amma bu uşaqlar yoxdur. Hamısı da maşınlandı, ayıb olsun. Yox, müştər başçısın, müştər başçısın. 3 dənə subay var. Subay var. Bir kadrda 3 subay var. Rüstəmin ən sevdiyi andı. Mən sıxmışam oynayacaq. Eşdirsən, qormun çalan bir köz qonaq gəlir toya. Onu tartmağa gəlir, istin zətinə gəlir. Çox qalmışsa sən o. Geçin! Montin. Miri burada. Mən də qoşun qalıram. Qoşun. Səliqəli. Buna baxıram, emə. Bax, yavaş, yavaş, başladım sən. Allah, mən də buna baxıram. Əcəmi. Hamı buradadır. Amma kırıtı kurub yoxdur. Çox eşlərim. Yəni, mənim toyumda da belə olacaqsa, heç birimizi çağırmayacam toyuma. Bildim, əmsa, mən bunu deyirəm. Əmisi, Kamran, Hikmət, Mirzə. Eldar. Rəşad videoya baxacaq da, hə? Hə, Rəşad daha mı baxacaq? Rəşad toyunu baxasın, oxuyasın toyunu. Hə, niyə oxumuram? Mənim ürəyim, mənim ürəyim, mənə nömrəni ver, mənim ürəyim. Baxdıracaq bunu toyunu. Nu, davay. Ayıb olsun, ayıb olsun. Sənə ayıb olsun, başqa heçsin. A few moments later. Keçə bilmir, can verir, bax. Çıxır, əzdə belə çıxır, ha? Bu nəyə gəlir ki? Dön, çıx, dön, çıx. Dön, çıx, qaqaş. Dön, çıx, ayıb. Mənlik deyil, bırak, heç bir şey mənlik deyil. Elə, siz deyil, vay, kimiz deyil. Yox, bax, bir dönə. Malibu necədir? İncitmir. 1-5 zordur. 1-5 zordur. Zikir. Allah xoşbəxt eləsin, Allah xoşbəxt eləsin. Boy fərqinə qaldı. Geçin. Geçin. Ooo.
Boy bag yok, böyle bir kesilmiş kurşun. Kylo Ren, Kylo Ren. Kesilmiş kurşun da ona var. Gülümseye gülümseye gel sen. Gel gel gel. Ah. Avurdu, avurdu. Hey! Ne kadar çürüyor sen? Videoda ne demişsen bilmir ha. Bütün günahlar bak kamranlıdır. Ebi vururum ben onu. Başa çıkıyorum. Yani ben ne bir şey gecikmeye sebep kamranlıdır. Vurur da yine. Ben hiç denememişim Burak. Ben hiç denemedim. Çok rahat da gelip götürür. Gördüm gelmeyi ne? Çok rahat. Ben de rahat gelmişim. Ben de bu live location'da baktım da. Onu da ben aktarım. Çok rahat. Fekriyatçı rahat olsun. Çok yavaş gelirdim. Neyini meleyim ya? Ben de telestirmem. Burak yalan değil. Asıqı Sovetdən gələcək. Fəqət alınmadı. İndi inşallah fəqət sənin toyundan yəni Sovetdən gələcək. Məncə inan bura. Feridoqla burası bura. Bax belə. 11-də zadda gələrsən mən. Niyə yey bura? Gördük də bura. Amma yaxşıdır ki oğlansan. 5 deyir. Ay şimdi göndə. Ay Allah. Bir dənə zadəcanı vermişlər uşaqlar mənə sənə. Burada YouTube-da bütün günü. Gəlin bunlar. YouTube-dan çıxıb da. Normal pul qazanan budur. Gəlin baba o sarı maşın bunun. Sen toyundayız. Amel amel. Müslüm'ün toyunda. Efe'ye yok. Elnur. Sen ol yok. Elnur alın. Tebrik ederim. Koşmak da olsun. Allah koşmak dilesin. Kıran payına sen geldin. Sen bırak. Ben. Beş. Beşe. Neza lazımdı. Sen için olsun Erkan. Sen her şeye baktığında. Sen için olsun. Ben baktım kesimi bırakıyorum. Bak sen için olsun kakar. Subaylar. Çalış oğlum. Mağın yan yan. Sekiz diş kesi burcu. Mağın yan yan yan. Yan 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 yan. Ben dedim evlenen ağırlığa. Hayır olmadı yani sana. Onun bir PM'in evi de ne? Babam. Bəli, kız evinden çıxdıq. Gedirik Ağşəhərə. Ağşəhərə. Foto session. Yes, orada şotka var. Maşınlarını yığışacağız. Peşin. Lick my chest like that. Lick my back, just like that. My neck, my back, lick my chest like that. To the front, get it on my back on ya. Make sure I keep my eyes on ya. Baba, baba. Ne, ne olur MC? Baba, 20 mart ver, boyuna yandı. Baba, baba. İdeal, 2 nerede? Bula, bula, ala. 20 mart. Sütüne 20. 1000 yaşı var, karboş kaç. Kartmazsan. Min yaşı var. Ben ne kimi perlokla nolet sensörüm değildi değil mi bro? Aa gitti ne var da? 46 kaylı var. Garmış gara. Şimdi sen nesilsin? Ben kakaş. Ancak düzüne furgon bura. Furgon. Niye? Ne maşını da o? Family kakaş. Family. Geçmiş. Evler de geldi. Sta sabah. Hoppa. Baba baba. Bu boyda karteci bir tane oğlan. Böyle saç siliği pozdu da bir de... Toyun MC'si. Neyse? Oryx'i. Can verme diye yanlışına söhbet elimi. Söğüş söyle haşim. Furgon ailesindendi bu da. Mesela. Kurbanak diş böyle. Bu da beyin. Zet tanesi bu kadar. Bu da sana özüdür. Sevindim ben. Çok yakışı geldi sen. Sen. Saat 6'ya işleyir 15 dakika. Hikmet gel çıkır. Gel de Hikmet gel. A few moments later. Al toy paltarında da öl bu. Toy pal. Toy paltarında kaka sen bu. Kaka bir tane patlatsan. Sen hardasın sen. Patladım. Patla. Baba baba. Hardasın sen. Şimdi. Usta kalana mı usta kalana mı usta. Gel çıktı usta. Sonra da sonra bir tane bir. Faran da açtı. Akılaj değil, akılaj demiyoruz. Kime sen maçtın burada da? Peredokla. Peredokla. Bere söyleyeyim, ne bırak? Mellim, sağ ol. Ne dersen bize? Sağ ol. Üzümü göreyim. Ardasan. İşte cüzde. Hem bak bunu bildiğim. Sen ardasan. İşte. İşte. Aa yemeği saklamıyor. Bak şimdi yemeği yok. Yani. Var var lan. Sağ ol. Diyan mı? Hiç değil. Ben idmanı istedim. Koy mu? Koy mu yemeği ye? Dolda olan, kısmada olan ne var hamısın yedi daha? Benim tarikamla yiyeyim. O taraftan tarikamla yiyeyim. Hikmet, ne de bileyim Miami'de toya geldi.
7'si tatmır. Ben Mazda ile geleceğim kakaş. Tommy verse, Tommy versetti. Ha. Kariyacına bak, kariyacına bak gelin. Ya. Geçek kakaş. Olsun. Olsun. Hani haber ver. Nasıl be?
Kitap gibi.